videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Operativ qərargah vaksin olunanlarla bağlı məlumat yaydı. Son dəqiqə vaksin vurduranlar ehtiyatlı olsun. Koronavirusa qarşı vurulan peyvəndlərin insan səhhətinə yarada biləcəyi ağırlaşmalar 8 həftəyə dək olan müddətdə ortaya çıxır. Alimlərdən dəhşətli açıqlama. Alim və professorlar bu pandemiya dövründən sonra insanlarda bəzi fəsadların yaranmasına şübhə edirlər. İnsanlar vaksin olunandan sonra müəyyən şikayətlərlə həkimə müraciət edirlər. Yəni, vaksin vurulandan 8 həftə sonra heç bir ağırlaşma ola bilməz. 8 həftə ərzində olan ağırlaşmalar, qol, baş ağrısı, qızdırma, halsızlaşma olarsa dərhal həkimə müraciət edir. Qapalı məkanda maskadan istifadə edir. İstənilən pandemiyadan insan immuniteti qalib çıxmalıdır. İmmunitet virusu tanımalı, ona qarşı antiteri yaranmalıdır. Lakin peyvəndlər immuniteti tənbəlləşdirir, onu zəiflədir. Mikrob və bakteriyalar isə üstünlük verir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.